Ermənistanda ehtiyatdan toplanışa çağrılmış serjant döyüş postunda güllələnib. Bu barədə Ermənistan Müdafiə Nazirliyinin məlumatında bildirilir. Qeyd olunur ki, sentyabrın 13 saat gecə 10-da serjant Mıqtriç Ovakimyan güllə yarası alıb. O yerindəcə həyatını itirib. Hadisənin döyüş xidmətinin düzgün təşkil olunması qaydasının pozulması nəticəsində baş verdiyi ehtimal edilir. Səbəblər araşdırılır. Qeyd edək ki, ehtiyatda olan serjant Ovakimyan hərbi toplanışlara cəlb olunubmuş. Əlavə olaraq bildirək ki, Ermənistanda avqustun 25-dən ehtiyatda olan hərbi mükəlləfiyyətlilərin 3 aylıq toplanışları başlayıb.